Salam değerli, hörmətli izleyicilerimiz. Hər birinizi salamlayıram. Hər birinizin sabahınız xeyir olsun. Hamınızı xoş gördük, değerli, gözəl insanlarımız. Murad Usta'nın böyük fədakarlığının nəticəsində artıq evimizin polları tamamı yekunlaşır. Qalır bir dənə bizim koridorumuzun polu. Onu da sağ olsun artıq başlayıb vurmağa, bizi yavaş yavaş yarılır. Hə, Murad, Allah elini qolunu var eləsin, qardaş. Həqiqətən bildik, biraz millərimiz problemli oldu. Allah köməyin olsun, çox qəşək düzəltdin ama, valla. Allah razı olsun. Ustalarımız da maşallah. Tam sürətlə işlərə davam edirlər. Yormayasın, ayaq saxlar. Allah razı olsun. Usta, indi buradan neyimiz kaldı bu otaqda? Bir tane paduqa neydi, onu bir gün alacağım. Aboya hazır olur, yoxsa bir tane yüzlük kalacak. Allah köməyiniz olsun. Paduqsoy, hə, abacoku koyma. Ondan sonra da patologa emuzi alıyorsam, şey yok. Allah canınızı sağ olasın, Allah razı olsun. Allah elinizi qolunuzu var eləsin. Allah razı olsun. Usta, indi neçə otağımız qaldı? Allah köməyə olsun. Şey, usta, bu bir tane kalacak kurumalı, öyle mi? Kuruyandan sonra. O padın sınavı çok vaxt aparan şeydi. Emisyon yapma. İnşallah. İnşallah kardeşim. Orada şeyde patronda bir şey değerli var ya. Aşmışsan diye. Usta, bunda kəsintilər, şahmat var mı? Başka bir şey yoksa? O yerlənmənin qabağını alır, o sonra təhər. Thank you.
problem var. Lampuşka yaxşı bağlanmıyor bu. Ona göre yalan. Sen özün kalıp burada, özün elde gel, kes bu işe. Kabe, yandı. Usta, kapı koyulanda bunlar tecek, yoksa ne ter? Abi oynatsa kalırsa. Kapıyı? Ha. Ya bildim, kapı koyulanda yan diyorum, buranın düzlükleri düzelecek. Ha, maaş ne kısa bulan. Ne patronda da şartlı. Elektrik buradadır, onu bir dakika ile düzeltecek miyiz? Yok. Oradan da bir problem. Gördüğün 2 dakika oğlu şey seçmiş. Kim bilen adam var. Ha usta, inşallah şimdi buranın ne işini göreceğiz inşallah. Buranın divar üzü demek. Tutar mısınız yüzü? Tutar o yüzü yani. Aha. Bunun gibi işlemeye başladı. Allah kömenizde olsun. Yüzü yürüyor da tamam. O tamam, o ayında çok tamam. İnşallah yakışı olur. Kapına aboydan qabaq koymak lazımdır, yoksa aboydan sonra kapını koymak məsləhətdir, yoksa qabaq?
Aha. Abbaya aşağı salmak da var da. Kapının üstü. İnşallah biterler. Sen torpağını süpürür ha? Ben tertemiz süpürüyorum. Allah Değerli dostlar, çəkilişimiz davam edir. Görsün çox gözəl. Ustalarımız işləyirlər. Həm polumuz yavaş yavaş inşallah yekunlaşır. Evin zamaskı işləri yekunlaşır. Burada da görsünüz, mayaqlarımız artıq dünənlərə atılıbdır. İndi bax buranı da ağdağla tamam çıxardandan sonra inşallah demək olar ki, ev artıq havay vəziyyətinə gəlir çıxır. İnşallah Allah qoysa Allah'ın izniyle yaxşı olacaq. Usta, pataloka da getdiyin üzdük deyil, ha mı? Evet, üzdük, tamam, thank you.
Hörmətli dostlarımız, bu günləri iki çəkişimiz olacaq. İzləyicilərimizin hamısı çəkişlərimizi izləyəcəklər. Bütün izləyicilərin hər birini dəstək olmağa çağırırıq. Hər kəsdən artıq dərəcədə xahiş edirik ki, dəstək olsun. Hələ çəkilişimizin ikinci hissəsini izləməyi unutmayın. İkinci hissədə görün hələ nələr olacaq, nələr. İkinci hissəni mütləq izləyin. Gözəl bir çəkiliş gəlir. İnşallah pol işimiz tamam yekunlaşsın, hörmətli dostlar. Allah'ın izniyle yaxşı olacaq hər şey. Ona direk verir lan bura. Bəli, hörmətli izləyicilər, yavaş yavaş günün birinci hissəsinin çəkilişini yekunlaşdırıram. İnşallah ikinci hissənin çəkilişini də izləməyi unutmayın. Yenə xatırladıram. İkinci hissənin çəkilişində inşallah çox gözəl bir görüntü gələcək. Hələ bu günümüzün birinci hissəsinin çəkilişi idi ki, siz gözəl izləyicilərimiz izlədiniz. Maşallah, ustamızdan hamısı gözəl, əldən cəld, iti işləyirlər. Allah köməklərində durur.